Qabaqda görsənən kənd Qurbançı kəndidir. Burada deyilənə görə köllükdə qədim şəhərin qalıqları var imiş. Və gəlib bu ərazini tədqiq eləməyə, araşdırmağa çalışırıq. Şəhərgah kifayət qədər böyük ərazini əhatə edir. Cəmaatın dediyinə görə bu ərazilərdə saxsı qabların qırıntılarına, qəbir daşlarına, sümüklərə, başqa əşyalara tez-tez rast gəlmək olar. Burada böyük daşlar səpələnib və müşahidə eləmək olar ki, bəzi daşlar cərgə ilə düzülüb müəyyən sxem üzrə. Bu da burada yaşayış məskəninin olmasının bir əlamətidir. Qabaqdakı ərazilərdə yerli əhali tərəfindən çöllər şumlanıbdır, lakin onlar şəhərgah ərazisinə keçməyiblər. Dediklərinə görə, burada yerin altında çoxlu daşlar var, ona görə də buranı şumlamaq çox çətindir. Burada daşlar səpələnib və burada axtardığımız saxsı qabların qalıqlarıdır. Düzü də bir çox yerlərdə burada saxsı qablara rast gəlmək mümkündür. Saxsı qabın qırığıdır. Görünür küp olub, bunun üzərində naxışlar da var. Burada növbəti və hansısa qabın dəstəyidir. Görsənir ki, köhnə qabdır. Və burada da şirəli qabın qalığını tapmışıq. Üstünə şirə çəkilib. Yəni, bunlar da kifayət qədər qədim olan qablardır. Bu da böyük təsərrüfat küpün qalığıdır. Burada barmaq izləri var. Yəni, görsənir ki, buralarda hansısa bir şəhər olub, təsərrüfat olub ki, belə bir qablardan istifadə ediblər. Şəhərgahın tarixi haqqında heç bir məlumatlar yoxdur. Lakin, müşahidə elədiyimiz saxsı qabların qırıntılarına əsasən, güman eləmək olar ki, bu şəhər orta əsrlərdə mövcud idi. Sonralar isə müəyyən səbəblərdən, çox güman ki, zəlzələyə görə şəhər dağıdılmışdı və insanlar buranı tərk etmişlər. Bu yerlər dövlət qeydiyyatında deyil, burada heç bir arkeoloji qazıntılar aparılmayıb. Lakin burada araşdırma aparılsa, qazıntılar aparılsa, şübhəsiz ki, Azərbaycan tarixinin bir çox qaranlıq məqamları üzə çıxacaq.